Oyna. Gelmemiş. Bura hərbi kabinetdir. Bu kabinet bizim həm yerlimiz, bizim kəndçimiz Elşən Səfərovun adına layiq cəzimiz götürmüşdür. Çünki məktəbimiz də Elşən Səfərovun adınadır. Elşən həm yerlimiz Qarabağ döyüşlərində, Qarabağda vuruşmaları və hər dəfə hərbi dərs başlamanda ilk giriş Elşən haqqında olur, Elşən həyatı yaratı haqqında olur. Elşən qəhrəmancasına həlak olmuşdur. Öz yoldaşını, öz dostunu güllədən xilas etmək məqsədilə səngərdən çıxıb onu qatmaq istəyərkən düşmən gülləsə tuş gəlmişdir. Bu da onun qəhrəmanlığı, insan tərvərliyi, vətən tərvərliyi, dostuna, qardaşına olan münasibətidir. Biz 11-ci şagirdlərin, 11-ci sinif şagirdlərinin bugünkü buraxmış günündə onlara tövsiyə edir ki, erkək kimi vətənini, xalqını sevməyi bacarsın. Gözəl bir ənənəsi var. Hər il son zəng zamanı birinci sinifi böyle təntənə ilə çəkirik, veririk. Birinci sinif şagirdləri çalışırlar ki 11-ci sinif şagirdlərinə nümunə götürsünlər. Onlar böyük həvəslə, gülüb çəkləşdirlərindən gəlib öz qardaşlarını, bacılarını təbrik eləmək istəyirlər. Nəinki bu məktəbin, həm də aşağı şərait məktəbin uşaqları da birinci sinifdə iştirak edirlər. Birinci sinif müəlliməsi Eganə müəllimə, İşğala müəllimə böyük zəhmətlə bu balaları, gül balalarını ata, ana, vətən sözü yazmaq edir. Bu balalara xoş günlər və müvəffəqiyyətlər arzulayır. Sağ olun. On ildən artıq vurulmuşdur. Və burada gəldim ki, onlarla şagird bu kompüterdə işləməyi öyrənir. İndi Respublikamızın müxtəlif yerlərində, müxtəlif müəssisələrində kompüterlə işləməyi bacaran uşaqlardır. Mən arzu edərdim ki, bugünkü buraxılışda öz biliklərini, öz bacarıqlarını biraz da artırıb, gələcəkdə ölkəmizin müxtəlif müəssisələrində kompüter çəkib tarix göstərsinlər və xalqımızı təmsil etsinlər. Ali ixtisaslı kadrlar da var. Bənzi Vakifdir, Əzizov İmandır, sonra Rızaev Ramindir və başqaları. Hal-hazırda Podegi Sənay İnstitutunda və digər institutlarda həmin ixtisaslı ali təhsil alan uşaqlardır. Buranın nəticəsidir də. Burada ilk addımlarını burada atıblar. Sizin kimi onlar da bu kompüterin qabağında otururlar və gələcəkdə, bax, indi bu saat müasir dövrün tələblərinə cavab verilir. Sağ olun, sizə müvəffəqiyyətlər alın. Hələ görünmür. Ay, git orada da. Ayak tut orada.
Ədəbiyyat kabinetidir. Bu kabinetin rəhbəri Respublikamızın metodist müəllimi Rəcəbəli Seyfullayevdir. Böyük zəhmət bahasına bu kabineti düzəldib və buradan bəhrələnən uşaqlar indi ölkəmizin universitetlərində ədəbiyyatçı kimi fəaliyyət göstərirlər, yaxşı oxuyanlar var və məktəbimizin adını ucaldan tələblərimiz var. Çünki onlar da buradan bu şəkillərin altında yazılmış sözlərdən bəhrələnmiş, o şairlərin, o yazıçıların əsərlərindən bəhrələnmiş və indi hal-hazırda Respublikamızın və yaxud dediyimiz kimi müxtəlif ali məktəblərində təhsil alır, müxtəlif idarələrində, məhsullərində rəddiyyatçı kimi şükür edirlər. Biz arzu edərdik ki, bugün burada oturan, bugünkü buraxılış 11-ci sinif şagirdləri də gələcəkdə öz həyatlarını həqiqi bir ədəbiyyatçı kimi, həqiqi bir əsil insan kimi başa vursunlar. Və həyatda elə fəaliyyət göstərsinlər ki, hamı onlardan nümunə götürür. Məktəbimizin adını həmişə ucaq tutsun. Sağ olun, sizə müvəffəqiyyətlər arasında. Burada Rus dilindən, Fransız dilindən dərslər keçirilir. Bu kabinetin necə deyirlər, müəllifi, yaran İltifat müəllimdir. İltifat müəllim illər boyu ki, bu kabinet üzərində işləyir, buradakı şəkilləri, buradakı yazıları tez-tez değişirlər ki, yeni gələn şagirdlər hər dəfə bu kabinetdə oturanda Azərbaycanın, Rusiyanın, Avropanın digər ölkələrinin şair və yazıçılarının əsərlərində tanış olsunlar və eyni zamanda dili, xüsusən Rus və Fransız dilini daha qəşəng, daha yaxşı səlis öyrənmək üçün bax, o lingofon aparatlarından istifadə edirlər. Sizə, əziz uşaqlar, müvəffəqiyyətlər arzulayıram. Sağ olun. Həyətdə düşürsünüz, bir var. Bu benim. Biraz ayı, hamı görürsün de. Arkaya dursun, ben çek biraz. Merhaba. Rahim, kuru kan elmədin anı, değil mi? Bu olur mu? Güləşdə. Bura idman zalıdır, daha doğrusu güləş zalıdır. Bizim güləşçilərimiz, məktəbimizin getirmələri rayonda yaxşı çıxış ediblər. Sizin indi çəkdiyiniz bu qramotalar, bu tərifnamələr, diplomlar bizim şagirdlərin qazandıqları nailiyyətlərdir. Və burada hər il yaxşı bacarıq uşaqlar rayon səviyyəsinə qalxır. Bu il bizim Elməttin Ağayev bu il finala çıxmışdır və o düzdür, finalda uduzubsa da amma yenə də bu bizim nailiyyətimizdir ki, finala qədər gedib çıxa bilmişdir. Bu, həm də bizim məktəbimizin fəxri hesab olunur. Arzu edərdik ki, məktəbimizin nəinki güləşçiləri, digər idman həvəskarları da belə gözəl nailiyyətlər. Kim? Rahim edir, Rahim Rəfiq keçən birinci yerdir. Rahim birinci. Bu illəri... Çox acayip. Hər kişi, həm müəllimi, həm bu birinci yer tutanları və yaxud da ki, böyük nailiyyətlərlə məktəbimizə qaydanlarının hamısını təbrik edirik. Sizə can sağlığı və gələcək işlərdə müvəqqət arasında. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Qədim zamanlardan, elə deyək ki, 20-ci illərdən bəri bizim kəndimiz Ziyadilər kəndi kimi həmişə tanınmışdır. Bugün də düzdür, elə vaxt olur ki, burada dərs deyən müəllimlər, bu məktəb, bu kəndimizdə dərs deyən müəllimlər kənardan gələnlər olur. Lap təsadüfi adamlar gəlib çıxmışdırlar. Ancaq indi isə nəinki bu məktəbdə, kəndimizdə bir məktəb var. Burada orta məktəb, əsas məktəb, musiqi məktəbi vardır. Burada təhsil alanların, burada işləyənlərin hamısı bizim kəndi yetişdirmələridir. Bugün bu kənddə, bu məktəbdə 25 nəfərə qədər müəllim çalışır. Hamısı ali təhsillidir, hamısı bacarıqlı, geniş qabiliyyətə malik olan, yüksək qabiliyyətə malik olan, öz ixtisaslarının ustaları olan müəllimlərdir. Bu
gelecek tədris illərində onlara müvəffəqiyyətlər arzu edək ki, bugünkü bu bayramı onlar daha xoş, sizə müvəffəqiyyətlər arzu edək. Sağ olun. Sağ olun, yaşamış olun. Məktəbimizin direktoru bir neçə ildir ki, kollektivə rəhbərlik edir. Ənvər müəllim, Ənvər Rızayev çox enerjili, metodiki cəhətdən və öz fərli cəhətindən daha qüvvətli müəllimlərdəndir. Qüvvətli müəllimdir ki, 25 nəfər ali təhsilli müəllimlərə istiqamət verə bilir və illər boyudur ki, bu kəndin, bu məktəbimizin şagirdləri ali məktəblərdə öyle gözəl nailiyyətlər əldə edirlər və istərdik ki, Ənvər müəllim bir kəlmə məktəb haqqında, məktəb müəllimləri haqqında və məktəbimizin uğurları haqqında danışsın. 2000 ayın 25'i 2004 yılda bütün Respublikamızda olduğu gibi bizim məktəbdə də son renk bayramı keçirildi. Bu bayramda müəllim Nərman Vəkil iqaməti görüşdü, təşkillərdən Nərman Vəkil iqaməti görüşdü. Məktəbimiz rayonda ən qabaqcaq rayonun məktəblərdən biridir. Məktəbin şagirdləri həmişə hər il demək var ki, məzunları müstəqil Respublikamızın ayrı məktəblərinin müstəqillərine daxil olur. Onların səsi sırağı bir kitablardan gəlir. Biz onları fəxr edirik. Mən bütün məktəb kollektivini, o günlərlə digər valideynləri bu bayram münasibətlə təbrik edirəm. Onların uzun ömür, can sağlığı işlərində, təhsildə onlara müraciətlər arzu edirəm. Sağ olun. Sağ olun. Ey nazlı dilberim ey, tale-i kerim kalmadı can mənlə sən güləndə. Ey nazlı dilberim ey, tale-i kerim kalmadı can mənlə sən güləndə. Ey bəxtəvər mələk, min arzu min dilə gül, açar sən mənlə sən güləndə. Bəxtəvər mələk, min arzu min dilə gül, açar sən mənlə sən güləndə. Ey bəxtəvər mələk, min arzu min dilə gül, açar sən mənlə sən güləndə. Fərəhindən coşar, yenirəlmə qollar, şur ilə bülbül, lalə qızıl gül, açar sən mənlə sən güləndə. Fərəhindən coşar, yenirəlmə qollar, şur ilə bülbül, lalə qızıl gül, açar sən mənlə sən güləndə. Açar sən mənlə sən güləndə. Büyüksem duman sənə, ötüb keçər yenə yar, duman dağı səndə sən güləndə. Büyüksem duman sənə, ötüb keçər yenə